Bir daha salam əziz izləyicilər. Bu evdə Zabrat bir qəsəbəsində yola yaxın ərazidədir. 4 otaq 135 kvadrat. Meyvə ağızları. Bu evdə də tamamlama işləri gedir, belə deyək. Evin koridoru. Yəni kombi sistemi gördüyünüz kimi çəkilib. Atapleni yanıb, bağlamaq qalıb. Evin mətbəxti. Gördüyünüz kimi panorama şüşələrdir, divar demək olar ki, mətbəxdə bütövlüklə şüşədən ibarətdir. Bu zalı da evin. Bura hamam tualetidir evin. Bura uşaq otağıdır, aboylarından da görünür. Digər otaqlara baxanda bir qədər balaca otaqdır. Bu bir yataq otağı. Buradan koridoru bir daha göstərək. Bu isə digər yataq otağı. Yəni bu yataq otağı 20-25 kvadratdır. Bu evin qiyməti 78 min manatdır. 3 sotun içində 140 kvadrat, üzr istəyirəm, 135 kvadrat. Bir qədər öncə təqdim etdiyimiz evdən. Demək olar ki, yaxındır bir-birlərinə. Əlavə məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz.